Protaqor. Həyatı. Protaqor bir neçə Yunan şəhərində, xüsusilə Sikiliya və İtaliya şəhərlərində müəllimlik fəaliyyəti sayəsində şöhrət qazanmışdır. Afinada başqaları ilə yanaşı, həm də Proyklə və Evripidlə ünsciyyətə olmuşdur. Platonun dialoqlarından biri Protaqora həsr olunmuşdur və onun adını daşıyır. Saxlanılmış fraqmentlərdə Protaqorun ən məşhur tezisi belədir: İnsan hər bir şeyin ölçüsüdür. Mövcud olanların mövcud olduqlarına görə və mövcud olmayanların mövcud olmadıqlarına görə. Protagoron "İnsan hər bir şeyin ölçüsüdür" tezisi bir epistemoloji müddəaı olaraq şərh oluna bilər. Şeylər insanlar qarşısında özlüyündə olduqları kimi görünmürlər. Şeylərin insan qarşısında həmişə yalnız müəyyən tərəfləri və xassələri görünür. Bu müddəanı Konkret bir nümunənin köməyi ilə izah etməyə səy edək. Dülgərinin hələndəki çəkic mismar vurmaq üçün bir alətdir. O, əlvericiqli və ya əlverişsiz, ağır və ya yüngül ola bilər. Fizikdən ötrü isə çəkic bir tədqiqat obyekti, bir fiziki obyektdir. Əlvericiqli və ya əlverişsiz deyil. Amma bu və ya digər molekulyar struktura bu və ya digər fiziki xassələrə, ağırlığa, möhkəmliyə və s. malikdir. Satıcı üçün mağazanın pıstağdasında olan çəkic müəyyən dəyərə malik olan və satışından müəyyən qazanç gətirməli olan bir əmtədir. Bu əmtə yüngüldür və ola bilsin ki, həm də satılmaq və saxlanılmaq nöqteyi nəzərindən mürəkkəbdir. Bizim şərhimiz belədir. Əgər Protoqor məs bunu nəzərdə tutmuşdusa, Onda onun təzcisi belə başa düşmək gərəkdir ki, insan ona görə hər şeyin ölçüsüdür ki, şeylər insanlar qarşısında həmişə o tərəfdən görünülür ki, bunun şərait və onların istifadəsinin konkret üsulu müəyyənləşdirir. Şeylərə belə bir baxış epistemoloji perspektivizminə gətirib çıxarır ki, ona uyğun olaraq da bizim şeylər haqqındakı bilgimiz həmişə onların nəzərdən keçirilmə perspektivi ilə şərtlənir. Bu perspektivizmdən də şeylərə baxma üsullarının müxtəlifliyi təsdiq edən epistemoloji pluralizm adlanır. Oxşar perspektivizm həmçinin relyativizmdir. Şeylər haqqında bizim bilgimiz, fəaliyyətimiz və olduğumuz situasiya müəyyənləşdirir. Bilik situasiv olaraq nisbi, yəni relyativ xarakter kəsb etmiş olur. Bu deməkmidir ki, biz həqiqəti yalandan fərqləndirmək iqtidarında deyilik? Bu soala müsbət cavab bizim insanı hər şeyin ölçüsü kimi şərh edən tezisimizlə uyuşmur. Həqiqətən də, əgər iki zülgər təqribən eyni əllərə və demək olar ki, eyni gücə vəsaitə malikdirlərsə, onlar adətən bu barada asanlıqla razılığa gəlirlər ki, hansı çəkic konkret bir işin yerinə yetirilməsi üçün daha yaxşıdır. İki alim onlara təqdim olunmuş çəkicin xüsusi çəkisi və ağırlığı və s. ilə bağlı razılığa gələcəklər. Başqa sözlə, belə bir perspektivizm müxtəlif situasiyalarla və ixtisarlarla bağlı olaraq həqiqət və yalan arasındakı fərqin silinməsinə gətirib çıxarmayacaqdır. Dülgar çəkic barədə həqiqət də, yalanı danışmaq iqtidarındadır. Bu alimlər çündə, sazıçılar və s. üçün də doğrudur. Konkret situasiyada obyekt barədə məhkəmə yürüdərkən Biz onun haqqında həqiqəti o vaxta qədər təsdiq edirik ki, obyektin məhz bu situasiyada nə olduğunu deyirik. Biz burada hansısa xəyali obyekt barədə deyil, məhz obyektin özü barədə, məsələn çəkic barədə danışırıq. Amma əgər obyekt özünü yalnız müəyyən perspektivlərdə göstərirsə, onda biz bir perspektivdən digərinə keçdiyimiz zaman necə əmin ola bilərik ki, bu eyni obyektdir? Məsələn, barəsində danışdığımız çəkicdir. Bu suala belə cavab vermək olar. Əslində müxtəlif perspektivlər bir-biri ilə kəsişirlər. Dülgər yalnız dülgər deyil. Bir ailə üzvü olaraq o məsələn ata, oğul və ya qardaş ola bilər. O bazar münasibətlərində özü üçün zəruri olan materialın alıcısı sıfatında və ya istehsal etdiyi məlumatların satıcısı sıfatında iştirak edə bilər. Bu mənada müxtəlif perspektivlər arasında mütəhərrik keçidlər mövcuddur. Bunun sayəsində biz eyni obyekti, məsələn, çəkici müxtəlif kontekstlərdə identifikasiya edə bilərik. Amma bütün bunlar barədə biz hansı əsaslarla danışa bilərik? Perspektivizmin özü haqqında ən çox danışılanlar həqiqətdirmi? Bunun özü müəyyən perspektivdən aslı deyilmi? Hər cavabını verərkən biz yuxarıda deyilənləri nisbətləşdiririk və skeptisizm mövqeyinə keçirik. Yoq cavabını verərkən isə biz perspektivizmi şeylərin bizim tərəfimizdən dərk olunması ilə məhdudlaşdırırıq. Söhbət nəzəri refleksiyamız barədə gedəndə, onda o hər hansı bir perspektivdən aslı deyil və ümum məntiqə əhəmiyyət daşıyır. Amma sonuncu protakoron mövqeyinə uyğun deyil. Onun əsərlərindən bir fraqment göstərir ki, o perspektivizmə nəzəri mülahizələri daxil etmək üçün onun şeylərin qavrayış hədlərindən kənara genişləndirmək istəmişdir. Hər bir şey ibarətə bir-birinə zidd olan iki fikir mövcuddur. Protagor bununla təsdiq edirmi ki, insanlar heç bir mühakimə predmetində praktik olaraq razılığa gəlmirlər. Bu zaman onların həqiqət məvəyyə ya yalan mı danışdıqları Protagor üçün bir o qədər də vacib deyil. Və ya Protagor deyirmi ki, insanlar predmet barədə elə iki əks mübahimə irəli sürmək olar ki, onların hər ikisi eyni dərəcədə həqiqi olmuş olsun? Birinci cavab fəlsəfə olaraq maraqlı deyil. O, işlərin əsl vəziyyətinin dogmatik bir tərzi ifadə olunmasına aidd edilir. İnsanlar bir-birini zidd gedirlər. Lakin ikinci cavab fəlsəfi cəhətdən problematika görünür. Müəyyən predmet haqqında iki əks mühafizəmənin mövcudluğu və eyni mənada həqiqi olması barədə danışılarkən nə nəzərdə tutulur? Bu mütdə özünə tətbiq oluna bilərmi? Əgər hə, cavab verirlərsə, Onda o əks belə bir mühafizə irəli sürmək olar ki, onun özü də həmçinin həqiqi olmuş olsun. Belə olduğu halda bu müddianın əslində nə təsdiq edir? Sözsüzdür ki, o özünə məhvən skeptik əsaslarını yaradır. 4-cü fraqmentdə Protaqor həmçinin deyir ki, tanrılar barədə mən nə onların mövcud olduqlarını, nə mövcud olmadıqlarını, nə də onların necə olduqlarını bilə bilmərəm. Bunu bilməyə çox şey məna olur. Həm onların qavranıla bilməməsi, həm də insanın həyatının qısalığı. Bu fraqment özündə insani idrakın hədləri barədə fikir daşıyır. Burada Protaqor iddia edir ki, biz tanrıların mövcud olub-olmamasını və necə olduqlarını bilə bilmərik. Lakin bu fraqment insanın idraki imkanlarını şübhə altına almır. Buna görə də fraqmentin özü, yəni onda ifadə olunan şübhənin özü öz növbəsində şübhə altına alınır. Biz insan hər şeyin ölçüsüdür müddəasını belə bir tezis kimi şərh etdik ki, şeylər həmişə hər dəfə insanı öz daxilinə alan situasiyadan aslı olan bir üsulla aşkar edilir. Qeyd etmək lazımdır ki, biz daimi olaraq bir situasiyadan başqasına keçirik. Amma əgər perspektiv sosial və ya iqtisadi statusdan aslıdırsa, onda müxtəlif perspektivlər arasındakı keçid son dərəcə çətinləşir bir sosial-iqtisadi sinifdən digərinə keçid kimi. Nəticədə biz cəmiyyətdə ünseyatın prinsipal xüsusiyyətləri barədə sosioloji tezisə gəlib çıxırıq. Əgər müxtəlif qrupların və ya siniflərin nümayəndələri azad fikir mübadiləsində bir-birlərini anlaya bilmirlərsə, siyasi konsensusa nail olmaq qeyri-mümkündür. Buraya o da əlavə oluna bilər ki, əgər qrup maraqları bir-biri ilə fundamental ziddiyyət təşkil edirlərsə, onda Siyasi konfliktlərlə və qarşılıqlı anlaşmanın yoxluğu ilə səciyyələnəcəkdir. Siyasət bir rasionall diskurs və idarəetmə olaraq yalnız o halda mümkündür ki, siniflərlə birgə sosial mənəfəətlərdən və anlaşmalar arasındakı fərqlərdən törəyən konfliktlər də aradan qaldırılmış olsun. Beləliklə, Protaqorun insan haqqında hər şeyin ölçüsü kimi tezisi müxtəlif şərtlərin mümkün edir. Onların protokolun özünə aid edilməsindən əsaslı olub-olmaması haqqında məsələni müzakirə etmədən biz o şərtlər üzərində dayandıq ki, onlar epistemoloji və siyasi planda maraqlıdırlar. Biz öncəki sinfi fərdlər üzərində qurulan şərhi dəyişə bilərik. Bunun üçün sinfin əvəzinə milləti, xalqları, dövrü qoymaq gərəkdir. Nəticədə belə bir təlim alındı ki, istənilən millətə Şeylərin xüsusi anlamı xassdır. Belə olduqda millətlər və xalqlar arasında və ya indi yaşadığımız zamana ilə keçmiş arasında qarşılıqlı anlaşma problemi yaranır. Bunun ardınca fundamental perspektivin yaşdan, cinsdən və ya irkdən aslılığını ehtiyac edərək nəsillərin konflikti barədə nəzəriyyəyə, cinslər arasında qarşılıqlı anlaşmanın kifayət dərəcədə olmaması və ya irklər arasında ünsiyyətin çətinlikləri barədə məsələlərə gəlib çıxır. Kieplingin məlum mülahizəsinə görə şərq və qərb, gənc və qoca, kişi və qadın heç bir zaman bir araya gələ bilmirlər. Əgər perspektivlərin fərqi sosial və ya mədəni xarakter daşımayıb, biologik xarakter daşıyırsa, məsələn, irqi ilə bağlıdırsa, onda qarşılıqlı anlaşmaya gəlib çıxmaq prinsipçə qeyri-mümkündür. Çünki bu fərq xromosomlarımızla müəyyənləşir. Burada nə təhsil, nə də diskussiyalar kömək edə bilməz. Ekstremal hallarda Oxşar konfliktlər in həlli radikal formalara gətirib çıxara bilər. Belə olduğu halda başqa irqin və ya elimin nümayəndələri məhv olma təhlükəsi ilə qarşılaşdılar. Bu, Yehudi məsələsi deyilən qondarma problemin Hitler tərəfindən həyata keçirilən qəti həlli kimi olardı. İndi biz öz qarşımıza belə bir sual qoymalıyıq. Dünyanın istənilən qrup və ya irq tərəfindən anlaşılmasının Bu qrupa və ya irqə xas olan perspektivlərindən aslı olması barədə nəzəriyyənin özü konkret xalqların və ya konkret irqin perspektivindən aslıdırmı? Biz ümumiyyətlə necə sübut edə bilərik ki, xalqlar və irqlər barədə oxşar nəzəriyyələr dünyanı görmək üçün öz xüsusi üslublarına malik olduqları halda ümumi əhəmiyyət daşıyırlar? Bunu biz hardan bilirik? Belə nəzəriyyələrin qurulması zamanı Hansı arqumentlərdən istifadə olunur? Və ümumiyyətlə xalq və irk kimi anlayışların altında biz nəyi başa düşürük? Getməli lazımdır ki, biz bu vaxta qədər insan qrupları barədə danışmışıq, fərdlər haqqında isə danışmamışıq. Biz onu xatırlatmışıq ki, müxtəlif peşəkar qrupların, eləcə də siniflərin, xalqların, nəsillərin, cinslərin və irklərin təsəvvüründə şeylər müxtəlifdir. Lakin protoqorun insan haqqında bütün şeylərin ölçüsü kimi tezisi, həmçinin fərdlərə tətbiq olunaraq da belə şərholuna bilər ki, fərdlər öz xüsusi təcrübəsinə malik olaraq və xüsusi situasiyalarda olaraq şeyləri özünə məxsus tərzdə görürlər. Fərd, ayrı-aycə götürülmüş insan, bütün şeylərin ölçüsü kimi çıxış edir. Həqiqətən də, dünya xoşbəxtlər və bədbəxtlər üçün eyni deyil. Paranoyadan əziyyət çəkənlərin və ekstaz vəziyyətində olanların dünyaları başqa cürdür. Psixoloji nöqteyi-nəzərdən bu fərq müəyyən mənada həqiqətən də mövcuddur. Amma əgər protoqorun tezi belə bir müşahidə kimi başa düşülsə ki, şeylər haqqında istənilən bilik və ya digər perspektivdən asılıdır, fərdin müxtəlif maraqları və şəraitlə müəyyənləşir. Onda bu müşahidənin onun özünə tətbiqi zamanı paradoks yaranır. Bu mülahizə problemin yalnız konkret fərd qarşısında dayanan tərəfin ifadəçiliyi deyilmi? İnsan haqqında bütün şeylərin ölçüsü kimi olan tezis bu vaxta qədər yalnız bir epistemoloji müddiəi olaraq şeylərin fərd üçün necə təzahür etməsi barədə məsələ kimi şərh olunmuşdur. Amma onu bir normativ tezis, yəni normalar haqqında müddiə kimi də şərh etmək olar. İnsan hər şeyin ölçüsüdür. Belə ki, şeylərin malik olduqları dəyər və ya əhəmiyyət bu və ya digər mənada insana aiddir. Məsələn demək olar ki, şeylər özlüyündə nə yaxşı, nə də pis deyillər. Onlar yalnız ayrıca fərdə və ya fərdlər qrupuna münasibətdə belə ola bilərlər. Belə bir nəticə heç də o demək deyil ki, xeyir və şər xalis subyektiv xarakter daşıyır. Əgər çörək bıçağının yaxşı olduğu iddia edilirsə, onda əlbəttə ki, bıçağın müəyyən keyfiyyətləri nəzərdə tutulur. Bu məs bıçaq olaraq yaxşıdır. O çörəyi kəsmək üçün yaxşıdır. Yaxşı olan bizim bıçaq barədə fikirlərimiz və bıçağı bizim hiss etməyimiz deyil. Etiraz etmək olar ki, çörəyin kəsilməsi insan tərəfindən edilir və onun onu necə yaxşı və ya pis etməsi insandan asıldır. Belə cavab vermək olar ki, şeylər Çörək kəsmək üçün yararlı olub, olmamasından aslı olmayaraq olduqları kimi dillər. Amma insan bıçağı sülsə olaraq ona görə düzəltmişdir ki, onun köməyi ilə çörəyi kəsə bilsin. Onda şey özlüyündə çörək bıçağı bir çörək bıçağı olaraq artıq nəzərdə tutulan istifadəçi tərəfindən müəyyənləşdirilmişdir. Burda isə çörəyin yaxşı və pis kəsilməsi mümkündür. Bir şeyin özündə artıq onun əsası qoyulub ki, O çörəyi kəsmək üçün yaxşı bir bıçaq olaraq fəaliyyət göstərəcəkdir. Bu qısa müzakirədən görünür ki, olduqları kimi olan şeylərlə yaxşı və ya pis olan şeylər arasında ciddi fərq qoyma, yəni deskriptiv və normativ arasındakı fərq nə qədər də problematiktir. Normativ sözü adətən normalar haqqında, yəni standartlar, qaydalar və adətlər barədə mühakimələr kontekstində istifadə olunur. Bu standartlar, qaydalar və adətlər nəyin necə olmalı olduğunu müəyyənləşdirir. İnsanın hər şeyin ölçüsü olması barədə tezis bəs bununla əlaqədar hansı mənanı ifadə edə bilər? Mümkün cavablardan biri belədir: Qaydalar və adətlər təbiət və ya tanrı tərəfindən deyil, insanların özləri tərəfindən müəyyənləşdirilmişdir. İnsani davranışın ölçülərini məhz insanlar müəyyənləşdirirlər. Nə müqəddəs avtoritet, nə hansızsa təbii amil, hansı etik və siyasi normanın ümumi əhəmiyyətə malik olacağını müəyyənləşdirmir. Bunu insan edir. Amma insan kimdir? Bu sözün altında bütün insanlar mı başa düşülür? Axı ayrı ayrı-ayrı fərdlər normallara münasibətdə heç də həmişə razılığa gəlmirlər. Onlar biz insan haqqında danışdıqda kimin və ya nəyin nəzərdə tuturuq? Cavabın məzmunu yəqin ki, o vaxta qədər müəyyənləşməyəcək ki, biz fərt və tarix, sosial həyat arasındakı insan və təbiət arasında, insani və ilahi olan arasında qarşılıqlı münasibətlər dedikdə nəyi başa düşdüyünü özümüzsün aydınlaşdırmaq. Əgər güman etsək ki, insanlar sosial bütövün həqiqətən də üzvi hissələridirlər, təbiətin bir hissələridirlər və ya insani olan, ilahi olan üzərində bərgərar olub Onda insanın normativ məsələlərdə avtoritetli olması barədə tezis, normaların sosiyumdən, təbiətdən və ya sakraldan olandan aslı olması haqqında tezisə zidd olmayacaqdır. Belə bir məsələni də qoymaq ular. Hansı insani keyfiyyətlər, ictimai, altruistik və ya egoistik insanı həqiqətən də xassdır? Onun spontan impulsları və təbii emosiyaları və ya borc hissi və tərbiyə ilə formalaşdırılan keyfiyyətləri Onu səciyələndirirmi? Yoxsa insani mahiyyətin özü normativ məsələlərdə ölçü rolunu oynayan tənqidi rasionallıqdır? Yuxarıda söylənilənlərdən belə bir nəticə alınır: İnsanın nə və ya kim olduğunu, cəmiyyətlə, təbiətlə, ənənə ilə necə bağlı olduğunu qabaqcadan əsaslı olaraq aydınlaşdırmadan insanın öz davranışı üçün ölçü olması barədə danışmaq mənasızdır. Protaqorun yalnız bir fraqmenti barədə bizim kifayət qədər sərbəst düşüncələrimiz göstərir ki, burada meydanə çıxan suallar necə də mürəkkəbdir. İstifadə etdiyimiz sözlər və onların istifadə üsulları çox vaxt o qədər qeyri-müəyyəndir ki, onların köməyi ilə nəyin barəsində danışıldığını müəyyənləşdirmək üçün anlaşışların xüsusi analizi, yəni konseptual analiz zəruridir. O, fəlsəfənin mərkəzi suallarından biridir. Sofistlərdə və Sokratda, Lokda və marifçilik filosoflarında və həmçinin müasir mütəfəkkirlərdə müşahidə olunan rasional aydınlaşdırma və müzakirə meyli bu məsələlərin həllinə yönəlmişdir. Adətlərin və əməllərin normativ əsaslarını aydınlaşdıran diskussiyaların gedişində müxtəlif normalar və qaydalar bir sıra bazis normalara qədər izlənilir. Bu normalar öz özlüyündə dəyərlə hesab edilir. Məsələn, biz yolların salınması yaxşıdır və ya faydalıdır, ona görə deyirik ki Yol özlüyündə dəyərə malik olan nəsə yaxşı bir şeyə xidmət edir. Əgər məsələ onda olsaydı ki, biz nəyə görə yol salırıq? Onda biz daha fundamental dəyəri, bu yolun insanların rifah halını yüksəldəcəyini göstərərdik. Amma necə sübut etmək olar ki, nəsə özlüyündə xeyirdir? İlkin normaları necə əsaslandırmalı? Protaqorun yuxarıda qeyd olunmuş 3 müddəası dinə agnostisizm haqqında, əks fikrin həmişə irəli sürülməsi, sürülə bilməsi haqqında və insanın bütün şeylərin ölçüsü olması haqqında mütəəlləqatlar ilkin normalar əsaslı olub-olmaması probleminə onun münasibətinin necə olması barədə fikir yuritməyə imkan verir. Görünür, bu mülahizələrdən birincisi göstərir ki, Protaqor bu problemi ilahiyə, tanrıların iradəsinə Onların arzularına və göstərişlərinə müraciət etmək yolu ilə həll etməyi mümkün hesab etməmişdir. Bunun səbəbi sadədir. Biz tanrılar haqqında müəyyənliklə heç nəyi bilmirik. Bizim tanrılar haqqında heç nəyi müəyyənliklə bilməyimiz müddəasının lehinə olaraq Protaqor 2 arqument irəli sürür. Birincisi, ilahi varlıq hisslərlə qavranılan hədlərindən kənardadır. İkincisi, insan həyatı həddindən artıq keçicidir. Birinci arqument ilahinin mövcud olmasına etiraz edir. Onun hissî qavrayışa gəlməməsini iddia edir. Bu halda qeyri-aşkar surətdə güman olunur ki, hissî qavrayış insanın təcrübənin yeganə fundamental formasıdır. Platonçular məsələn bunun əleyhinə etiraz edirdilər. İnsan həyatının qısa olması barədə ikinci arqumentdən belə çıxır ki, əgər bizim həyatımız uzun olsaydı, biz ilahi haqqında daha çox şeyə bilə bilərdik. Onda Bu arqument həm ilahinin mövcud olmasını, həm də onun haqqında biliklərin bütün həyat boyu bu və ya digər qaydada artmasını qəbul edir. İstənilən mülahizə üçün ona elə həmin kontekstdə də tamamilə əks olan mülahizənin mövcudluğu barədə tezisi, həm də belə şərh etmək olar ki, bu mövcud normaların müzakirə olunmadan qəbul edilə bilmə praktikasının dolayısı yolla tənqididir. Belə olduğu halda yalnız qəbul edilənlərin deyil, həm də alternativ əxlaqi və ya siyasi normaların xeyrinə eyni uğurla arqumentlər gətirmək olar. Qeyd edək ki, oxşar əqli nəticə ənənələrə bərat qazandırılması kimi də xidmət edə bilər. Ənənəvi normalarda istənilən başqa normalar kimi son dərəcə yaxşıdır. Bunun ardınca qeyd edək ki, əgər aqnostik tezis Etik siyasi normaların ilahi avtoritet üzərində əsaslandırılması əleyhinə bir arqument kimi şərh edilərsə, onda istənilən məsələ üzrə bir-birinə zidd olan fikirlərin mövcudluğu barədə tezisi görünür ki, etik siyasi normaların bilavasitə olaraq hakim mənənə üzərində əsaslandırılması əleyhinə bir arqument kimi şərh etmək olar. İnsanın bütün şeylərin ölçüsü olması barədə tezisin mümkün şərtlərindən birindən belə bir nəticə çıxır ki, Normaların ümumi əhəmiyyətə malik olması məsələsində məz cəmiyyət ali instansiya olur. Əgər müzakirə olunan mövzu ilə bağlı bir tərəfdən lehinə və əleyhinə olan fikirlər və başqa tərəfdən də diskussiyaların istinad etdiyi müqaddəm şərtlər bir-birindən fərqləndirilərsə, onda demək olar ki, bir-birinə zidd olan fikirlərin mövcudluğu barədə tezis problemlərin rasionall müzakirəsi üçün şərait yaradan müəyyən cəmiyyət daxilində düzgündür. Belə halda cəmiyyətin normativ problemlərin həlli zamanı son instansiya kimi təqdim edən tezis cəmiyyəti müzakirə olunan predmetin bir hissəsi kimi deyil, insani davranışın meydanı kimi şərh edir. Belə olduğu təqdir edə bilərik ki, ictimai normalar şahmat qaydalarına bənzəyir. Bu qaydaların sayəsində biz öyrəndik ki, hansı gediş yaxşıdır və hansı gediş pəstdir. Amma qaydaların özləri müzakirə predmeti deyildir. Ancaq nə qədər ki biz şahmat oynayırıq. Amma ictimai normalar qaydasında meydan və məzmun arasındakı müqəddəm şərtlər və onların nəticələri arasındakı fərq problematiki xarakter daşıyır. Məsələn, cəmiyyətdə elə qruplar mövcud ola bilər ki, onlar şuurlu və ya şuursuz olaraq yaşadıqları cəmiyyətin əleyhinə çıxış edirlər. Məsələn, məzlum sinif bütün hər şeylə yanaşı Müqaddəms şərtlərinin özlərinin, yəni cəmiyyəti qoruyub saxlayan əsas normaların müzakirəsində maraqlıdır. Belə qruplar hakim qaydaları müzakirə bir etmətinə çevirməklə və bununla da cəmiyyəti dəyişməklə yeni davranış qaydalarını yaratmağa çalışırlar. Başqa sözlə, qaydalar və məzmun arasında münasibət mütəhərrikdir və siyasi cəhətdən mühümdür. Qaydaları öz xeyrinə dəyişdirə bilən kəs bunun sayəsində böyük hakimiyyət əldə edir. Bu şərin mənası ondadır ki, dəyərlər və normalar başqa cəmiyyətlər üçün deyil, yalnız onları müəyyənləşdirən cəmiyyətlər üçün ümumi əhəmiyyət kəsb edir. Bu şər eyni zamanda həm mütləqdir, həm də nisbi. Normaların və dəyərlərin müəyyən sistemi onu qəbul edən cəmiyyətdə mütləq olacaqdır. Amma digər cəmiyyətlərdə digər normalar və dəyərlər ümumi əhəmiyyət kəsb edəcəkdir. Biz şahmat oynadığımız zaman şahmat qaydalarına əməl etməliyik, amma biz məsələn Preferans oynadığımız zaman isə başqa oyun qaydalarını gözləməliyik. Müəyyən qanunların Afinada ümumi əhəmiyyətə malik olması tamamilə başqa, məsələn, İranda fəaliyyət göstərən digər qanunlara sід deildir. Burada iki əsas nöqtənin nəzərin qarşı-qarşıya qoyulması özünü xüsusən hüquqi qanunlara münasibətdə göstərir. Birinciyə uyğun olaraq, o qanunlar ümumi əhəmiyyət kəsb edirlər ki, onlar İndiki vaxtı qəbul etmişlər və ya pozitiv hüquqdur. İkinciyə uyğun olaraq isə ümumi əhəmiyyətə malik olan qanunlar pozitiv hüquqdan onunla fərqlənir ki, onlar təbii ümumən bəşəri hüququna istinad edirlər. Müasir diskussiyalarda hüquqi pozitivizm və təbii hüquq konsepsiyası haqqında danışılır. Bu deyişdən çıxış elərək pedaqoq tələbələri yaşadıkları cəmiyyətin normalarına və qaydalarına öyrətməlidir. Əgər tələbələr militarist cəmiyyətdə yaşayırlarsa, onda pedaqoq onları burada mövcud olan normalara öyrətməlidir. Əgər onlar ticarət üzərində qurulmuş cəmiyyətdə yaşayırlarsa, o, onları bu müntəc cəmiyyətin normalarına öyrətməlidir. Bu tezisə görə, hüquqi praktika mövcud qanunvericilik üzərində qurulmalıdır. Məsc cəmiyyətdə universal olaraq tətbiq olunan qaydalar mübahisəli məsələlərin həlli üçün əsasdır. Elə buna görə də uşaqların qurban verilməsi Bir cəmiyyətdə cəzalandırılır və digər cəmiyyətdə isə icbardır. Hüquqi qanunları, onları qəbul edən cəmiyyətlər üçün ümumi əhəmiyyətə malik olmasına baxmayaraq, bu qanunlar onların şəraiti ilə uzlaşır. Buna uyğun olaraq hökmədarlar cəmiyyətdə qəbul olunmuş normaların əsasında təbəələrin sadaqət göstərəcəklərinə ümid edirlər. Hökmədarların güc tətbiq etmək hüquqları vardır. Bu hüquqlar mövcud cəmiyyətin normalarına əsaslanır. Qanunlarla idarə olunan cəmiyyətdə zorakılığın tətbiqi qanuna uyğun olaraq baş verir. Qanunların gözlənilmədiyi diaspotik dövlət deyilsə, onun hökumdarı bu cəmiyyətdə qəbul olunmuş şərtlərə istinad edərək öz başına olaraq güc tətbiq etmək hüququndan istifadə edir. Bir cəmiyyətin normalarının başqa cəmiyyətin normaları əsasında tənqid edilməsi son dərəcə mənasızdır. Bu şahmat qaydalarının preferans qaydaları əsasında tənqid olunmasına bənzəyir. Amma bir cəmiyyətin çərçivəsində baş verən əməlləri bütün cəmiyyətlərə tətbiq olunmalı olan normalar əsasında tənqid etmək doğrudanmı mümkün deyil? Sofistlər etika ilə, sosial elmlərlə və epistemologiya ilə bağlı bir sıra məsələlər irəli sürmüşlər ki, bu məsələlər elə bizim zamanımızda da aktualdırlar. Bu mahiyyət itibari ilə bütün bir problem sahələridir. Bu sahələri onların əsas açar terminləri ilə belə təcəssüməldirmək olar. Nisbi və mütləq Hüquq və hakimiyyət, egoizm və altruizm, fərd və cəmiyyət, zəka və hisslər. Sokrat və Platon Sofistlər ilə mübahisədə aktiv olaraq iştirak edirdilər. Xüsusən Platonun ideallar nəzəriyyəsi vahid universal əxlaqi siyasi nizamın mövcudluğu ilə bağlı suala nisbət cavabının bir əsaslandırılma səy-i kimi nəzərdən keçirilə bilər. Bu mənada ideyalar haqqında təlim Sofistlərin etik-siyasi skeptisizminə əleyhinə yönələn bir kontrarqumentdir.